Düşmən ordusunun düşmən ordusunun necə qorxaq olduğu bir daha göz önündədir. Baxın indi əzər insanlar. Deməli baxın bu qandaldır, bu zəncirdir, bu da maşının sükanıdır. Bu nədir? Deməli düşmənlər ordumuzun qorxusundan öz şoförləri, sürücüləri qaçmasınlar deyə əskərlərini baxın bu şəkildə rula bağlayırlar ki, əsgər ordan qaçmasın. Və ikinci bir məqam nədir? Mən az əvvəl sizə dedim ki, bu qapıdan mən keçə bilməyəcəm niyə görə? Deməli, bunlar bundan başqa nə edirlər? Qapını da içərədən kilidləyib, qapını içərədən kilidləyib. Sındırırlar ki, əsgər əgər işdi birdən bu qandaldan qurtulsa, qaçasan, qapıdan çıxa bilməsin. Baxın, ordumuzdan bu insanlar bu şəkildə qorxur. Həm şoferin qapısını kilidləyib bağlayırlar, həm də Şoförlərini, sürücülərini baxın bu şəkildə bağlayırlar. Avtomobilə qandalla. Burda deməli nələr var? Burda onların geyim üçün sumqaları var, paltarları var. Köhnə bir oraq, fosan, bir dəmir qab var. Orda hətta bir sənəd var, elmi vurmaq istəmirəm. Yenə də orada onların geyimləri, şal var, köynəy. Başqa nə var? Başqa heç bir şey. Gəlin indi keçək avtomobilin arxa hissəsinə görəyə orada nələr var.